salamlayıram xalqımızı. Şuşa uzun illərdən sonra işğaldan azad edildi. Analar, bacılar, əziz qardaşlar, dostlarım, gördüyünüz Cümə məscididir. Atelləri inşa ediblər, başlarına dəysin, kilisə qoyublar burada. Xüsusilə də xüsusi təyinatları Azərbaycanın layiqincə öz qarşısına qoyulan tapşırığı müvəqqətlə yerinə yetirdi. Allah şəhidlərimizə rəhmət eləsin. Dünən artıq tamamladıq bu işləri. Qarşımıza qoyulan tapşırığı Şuşa'nın bağlı yerinə yetirdik. Allah açıq uzaq. Bir daha xalqımızı təbrik edirəm. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan ordusu, Qarabağ Azərbaycandır. Bundan da daha gözəlləşəcəksən inşallah. Çünki sənin bu gözəl torpağında Azərbaycan əskəri ayağı dəyib. İnşallah. Xalqımızı bir daha təbrik edirəm. Dumanlı silsilələri hər bir təpə, silsilə, dağ uğrunda inandırım sizi çox ağır döyüşlər. Gün çox ağır döyüşlər getdi. Yaralarımız, şəhidlərimiz var. Allah rəhmət eləsin.